Yanvarın 21-dən Bakı-Sumqayıt istiqamətində yeni marşrut xətti fəaliyyətə başlayacaq. Ekspres marşrut xətti Bakı avtovağzalından Sumqayıt avtovağzalına və əks istiqamətdə olacaq. Marşrut xəttinə Ceyranbatan qəsəbəsi Sumqayıt dairəsi, Bağçalı evlər yaşayış kompleksi də daxildir və gün ərzində interval 11 dəqiqə, pik saatlarda isə 7-8 dəqiqə olacaq. Səhər Sumqayıtdan ilk çıxış 5:50, Bakıdan 6:30, axşam Bakıdan son çıxış 23, Sumqayıtdan son çıxış 22:20-də olacaq. Gediş haqqı 80 qəpik təşkil edir. Qeyd eləyək ki, hər biri 48 oturacaqdan ibarət avtobuslarda sərnişinlərin yüklərini yerləşdirə bilmələri üçün bagaj bölməsi də mövcuddur.